Bugün sahibkar Ramil Hüseynov baş prokurorluq qarşısında təkədamlıq etiraz aksiyası keçirib. Vətəndaş iddia edir ki, onun işçisi 106 ədəd heyvanını mənimsəyib. Onun sözlərinə görə bu məsələ ilə bağlı şikayətini Biləsuvar rayon prokurorluğu polis bölməsinə yönləndirib. Lakin mənimsəmə və ya talan etmə polisin deyil, prokurorluğun həll edəcəyi məsələdir və onların səlahiyyəti altındadır. Bununla bağlı bir ildir ki, baş prokurorluğa gəldiyini və məsələnin həllini tapmadığını bildirən vətəndaşın daha ətraflı öz dilindən eşidək. Fermer təsərrüfatına məşğulam. Mən təsəvvür eləyin ki, bir həftədir bura gəlib gedirəm, bir ildir ki, bura ayaq döyürəm. Bu baş prokuror Kamran Əliyev bu işlə bağlı, Beləsuvar işi ilə bağlı məni qəbul etmir. Və yaxud bunların mavinləri, bunların şöbə rəisləri məni qəbul etmir, etməkdən də imtina edirlər. Mən dəfələrlə bunlara müraciət edirəm ki, Beləsuvar rayonunun prokuroru qanunu pozur, Beləsuvar rayonunun prokuroru bu işdən küllü miqdarda rüşvət alır. Niyə? Qanunları dəfələrlə pozaraq götürüb mənim heyvanlarımı mənimsəyən işçim qərarda göstərir ki, mən 271 baş heyvan götürmüşəm Hüseynov Ramildən və yaxud fermadan götürüb 106 baş mənimsəyib talan edibdi. Mənimsəmə talan etmə maddəsini baş prokurorun işçisi Beləsuvar rayonunun prokuroru rədd edir. Atır oğurluqla polisin üstünə. Dəfələrlə 8 dəfə bir rayon məhkəməsinin qərarını pozmuşam, ləğv elətdirmişəm. Həmin bu baş prokurorun əli ilə. Çünki bilirlər ki, qanunsuzdur. Bu talan etmə, ondan sonra mənimsəmə maddəsi prokurorun maddəsidir. Bu polisin oğurluq maddəsi deyil. Gedib haransa qapını döyüb, durub oğurluyursan bu oğurluq maddəsidir. Bunlar süründürməçiliyə yol verir. Bunlar qanunu pozurlar. Hörmətli jurnalistlər, mənim bugünlərim burada etirazım, bugünlərim burada mənim narazılığım baş prokurorluğun qanunsuz əməllərindən. Baş prokurorun əməkdaşları adicə heç nə demirəm. Beləsuvar rayonunun prokurorunu mən Ramil Hüseynov 8 dəfə ləğv elətdirmişəm. Niyə ləğv elətdirmişəm? Çünki qanunsuzdur. Çünki bunlar qanunu bilmir. Bunlar qanunu bilsə, bir dəfə rayon prokurorunu yığarlar, deyərlər bu karxoz bazarı məsələsi ilə bizi uzaqlaşdır. Qardaş, qanunu qərar çıxar. Mənimsəmə maddəsi var. 106 dənə heyvan yoxa çıxmaq nə demək? 106 dənə heyvanı 30-35 min, 40 min pul eləyir. Görün, bunun yarısını qarşı tərəfdən rayon prokuroru, mən hesab edirəm, alıb ki, bunun qanunsuz qərarını bu müdafiə edir. Namiq Abdullayev mənə məktub yollayır ki, və prokurora məktub yollayır ki, xahiş edirəm Ramil Hüseynova cavab ver. Ramil Hüseynov da prezident aparatına nə qədər telegrama vurar? Axı cənab prezidenti bunlar hörmət qoysalar, bunlar hər bir məktuba cavab verirlər. Bunlar cənab prezidentə hörmətsizlik eləyirlər. Tutduğu siyasətə ləkə vururlar. Kamran müəllim hara baxır? Mən dəfələrlə mən telegrama vurmuşam. Şikayət eləmişəm ki, məni qəbul edin. Bir dənə sizin, ay hörmətli Kamran müəllim, sizin gücünüz çatmır rayon prokuroruna deyəsiniz ki, dələduzluq maddəsini, mənimsəmə maddəsini qoyum bu işə, cəza çəkilən məmurlar cəzasını çəksin. Bax, görün bunların dilləri necə qısadır ki, məni qəbul edən yoxdur burada. Aç, məni qəbul edən yoxdur. Deyirlər ki, biz qəbul etməyəcəyik. Çünki bilirlər ki, mənim azdan çoxdan qanunun başım çıxır. Bunu qoyacağım onun qabağına ki, 8 dəfə bunu rədd elətdirmişəm. Bu qanunsuz olub ki, rədd eləmişsiz də. Mənim qaşıma gözümə vurulub bunu rədd eləməmisiniz ki. Çıxın, cavab verin. Və görürsünüz, qəbul şöbəsidir. Bir saatdır buradayım, məni qəbul edən yoxdur. Çünki bunlar məndən qəsdi qərəzli yerilirlər. Kamran müəllim tapşırıb ki, Ramil Hüseynovun şikayətlərinin hamısına biləcəyinə kres qoyun. Çünki mən bundan əvvəl çıxışlarımda mən sizə xahiş eləmişəm ki, cənab prezidentimizə çatdırın ki, bu baş prokuror yanında korrupsiya idarəsində qayda qanun yoxdur. İndi də mən gəlmişəm ədalətli Əli Həsrətov, Beləsuvar rayonunun müstəntiqi, polis müstəntiqi. Götürüb şahidlərin izahatını qərarda göstərmir. Bak, şahid izahat yazır. İzahatını qərarda göstərmir. Yarımçıq göstərir. 100 dənə heyvanın əsirliyini göstərmir. Bu da o deməkdir ki, birbaşa qanunu bunlar bilərəkdən rüşvət hesabına pozurlar. Baş prokurorun da xəbəri bəlkə də yoxdur, indi olsun. Gəlin, mənim səsimi prezidentimə çatdırın. Hörmətli Mehriban xanıma çatdırın ki, baş prokurorluqda qəbul yoxdur. Adını da qoyurlar ki, koronavirus. Koronavirusdur, işləməyin. Dövlətin maaşını almayın. Cəmaatın başına oyun açmayın. Nə koronavirus? Görün, koronavirusdan hansısa bir baş prokurorluğun əməkdaşlarının 15 nəfər, 3 nəfər, 10 nəfər dünyasını dəyişir. Xeyr, ancaq və ancaq xalqın başına gəlir bu koronavirus. Mən koronavirusa inanmıram. Hörmətli cənab prezident, xahiş edirəm, Kamran müəllimə göstəriş verin. Hörmətli cənab prezidentin mətbuat şurasının sədri. Göstəriş verin baş prokurorun qəbul şöbəsinə mənim kimi sahibkarları, mənim kimi haqqını, ədalətini tələb eləyən vətəndaşları qəbul eləsin.
Bunlar məni qəbul etməkdən imtina eləyir. Ay hörmətli cənab prezident, hörmətli cənab prezidentimizin köməkçiləri. Bunlar işləmir. Allaha and olsun işləmir. Prokuror çıxart özü qərarını rədd eləyir. Rədd qərarını mənə yollamır. Görün nə dərəcədə qanunsuzluq var ki, rədd qərarını vətəndaşa yollamır, ancaq polis qərarını mənə yollayır. Aydındır. Məni xahiş edirəm baş prokurorun qəbuluna. Bir bax. Yoxdur, Anıq müəllim Abdullayevin mənə məqdur. Namiq Abdullayev bilir ki, beləsi var rayon prokuroru. Bu işdən rüşvət alıbdır, hesab edirəm ki, qanun pozubdur. Xahiş edirəm, məqdur əlimdədir. Yenə məni qəbul eləsin. Çünki prezident aparatından bunlara cavab gəlib ki, Ramil Hüseynova şəhid ailəsinə cavab verir. Ərz edirəm ki, sənin məlumatın. Bir saatdır burada mərzə eləmədim. İndi çəkiliş gələnə söyləmişsiniz. Və bunu niyə eləmirlər ki, vətəndaşı belə süründürürlər, incidirlər. Olmaz, belə bir qanunsuzluq olmaz. Deyin, sahibkarı qəbul edin. Natiq müəllim Abdullayev məni qəbul edin. İnanmıram, özünüz də gördünüz ki, qapını necə lazım bağladılar. Burada bax, qanun belə işləyir, cənab prezident. Cənab prezident, sizin tutduğunuz siyasətə, bax, bu cür prokurorluq ləşə gəlir. Töhmət gətirir. Kesin dəfədə keçdim, otdum orada ancaq su içdim. Otdum orada qəbul edən oldu. İndi gözləyin. Polislər saldı ki, qəbul edəcəklər. Polisləri, şəxsən yuxarıdakılar allatdı. Deyiblər ki, biz Ramil Hüseynova xəbərdarlıq eləmişik ki, işə baxılır, araşdırılır. Amma biz qəbul eləmirik. Çünki onların dilləri şəxsən mən sahibkar Ramil. Səbəb odur ki, dilləri qısadır. Səbəb odur ki, rayon prokuroru, beləsi var rayon prokuroru, hesab edirəm ki, bu işdən ən qədər rüşvət alır. Hesab edirəm. Ona görə də qanun pozuntusu əlimdə olduğuna görə, faktlar əlimdə olduğuna görə cavab verə bilmirlər. Ona görə də polislərlə bizi üz-üzə qoydular. Gördünüz, polislər kişi oğlu kimi dedi ki, qada səni qəbul etməyəcəklər. Hava yeri içərinə girsən ki. Biri çağırır ki, çağırırlar qəbula, biri də deyir ki, qəbul etməyəcəklər. Bu nə deməkdir? Bu cənab prezidentimizə birbaşa xəyanətdir prokurorluq sistemi. Prokurorluq sistemi işləmir. Bunu mən Ramil Hüseynov deyirəm, qardaş. Əlimdəki faktlarla, sübutlarla deyirəm. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.